Bu il İmişli rayonunda 60 min tona yaxın buğda tədarük olunub. Fermerlər məhsulun uzun müddətli saxlanılması üçün müasir ambar komplekslərinin imkanlarından istifadə edirlər. Növbəti əkin üçün yetişdirilən toxum sortları isə xırmanlarda təmizlənir, torpaq istifadəçilərinə verilməsi üçün dərmanlanır və qablaşdırılır. İmişli rayonunda taxılçılığın inkişafına xüsusi önəm verilir. Bu il rayonda 17.006 hektarda taxıl əkilib və hər hektardan orta hesabla 32 sentiner məhsul tədarük olunub. Zəmilərə göstərilən agrotexniki qulluq və havaların əlverişli keçməsi də torpaq istifadəçilərinin işini asanlaşdırıb. Fermerlərə və torpaq istifadəçilərinə hər hektara görə subsidiyaların və güzəşli mineral gübrələrin verilməsi bu sahəyə olan maddi marağı ilbeil artırıb. Məhsulun optimal müddətdə yığılıb təhvil verilməsi üçün rayonda texnika problemi də olmayıb. Yığımın vaxtında başa çatdırılması üçün 70-ə yaxın taxıl biçən kombayn sahələrə cəlb olunub. Şimal və şimal-qərb bölgələrinin taxıl yığan kombaynları Aran bölgəsinə köməyə gəlib. Artıq rayonda taxıl biçini yekunlaşıb. Hazırda tədarük edilən məhsulun müəyyən hissəsi İmişli rayonunda sahibkarlığa kömək milli fondunun vəsaiti hesabına inşa edilən və tutumu 50 min ton olan ambara yığılıb. İstehsalçılar məhsulun bir hissəsini Kürdəmir rayonunda yerləşən un dəyirmanına da təhvil verirlər. Hazırda isə növbəti ilin məhsulu üçün toxum tədarük olunur. Mütəxəssislərin qənaətinə görə rayonda toxumçuluq təsərrüfatlarının fəaliyyəti fermerlərin işini daha da asanlaşdırır və məhsulun maya dəyərini aşağı salır. Hazırda rayonda 8 toxumçuluq təsərrüfatı fəaliyyət göstərir. Bu il toxumçular 611 hektarda müxtəlif sortlar üzrə məhsul yetişdiriblər və hər hektardan orta hesabla 40 sentiner məhsul tədarük olunub. Hazırda toxum sortları texnikanın köməyi ilə təmizlənir və kisələrə yerləşdirilir. Rayonda yetişdirilən yüksək keyfiyyətli toxum sortlarından ətraf rayonların fermerləri də istifadə edirlər. Bütün bunlar isə gələcəyin bol məhsulundan xəbər verir. Gültəkin Əliyeva, Aydın Yavərzadə, Dünya TV.